Salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Dəyərli tamaşaçılar, bugün çox əlbəttə həftə içində həmişə çalışıram ki, sizlərin doğrudan da könlünüzə yol tapan dəyərli qonaqlar dəvət edim. Bugün də yenə, bəli, mən sadiq olaraq sizlərə çox sevdiyim, çox uzun illər görmədiyim, illər deməyim, elə ildir var, görmədiyim və uzun illərdən də uzun illər dostluq körpüsü yaratdığım, çox sevdiyim bir xanım da dəvət etmişəm qonaqlarımdan əlavə. Çünki bugün o xanımın da özəl bir günüdür, onu deyəcəm, amma qonaqlarımı qoy təqdim edim, sonra o özəl gizli sirri açacağım. Hamımızın çox sevdiyi, gözəl müğənni, çox sevilən, qısa müddətdə səsi ilə sevilən, duruşu ilə, ondan belə görünüşü ilə, tərbiyəsi ilə, əlbəttə mən Baba Dərələyəzini ən çox onun tərbiyəsinə görə çox sevmişəm. Səs öz yerində, artıq dedim, Baba Dərələyəzli. Xoş gəlmişsən, baba. Və Ramin Borçalı da hamı tanıyır və Ramin Borçalı bu yaxınlarda gözəl bir səfərdə olub, onu indi geniş özü danışacaq. Ramin, həm də xoş gəlmişsən. Bizim Ramin Borçalı aşığımız və bayaq dediyim kimi gözəl şairəmiz. Nəsibə İsrafil qızı. Nəsibə İsrafil qızı haqqında tək şairə yox. Onun ümumiyyətlə bütün o yaradıcılığınla bağlı geniş danışacağım. Mənim çox sevdiyim, çox-çox sevdiyim, mənim gözəl bacım, xanım, xatın, əsl Azərbaycan gözəli olan Nəsibə xanım, İsrafil qızı və balaca bir dənə də qonağım var mənim. Adı gözəl, özü gözəl, geyimi gözəl, baxışları gözəl, balaca Zeynəb Namazova. Milli rəqs paltarında da gəlib, Allah, bu nə gözəldir. Ay Zeynəb, necəsən? Yaxşısan? Hani mikrofon? Al görüm. Al görüm Zeynəb. Bax, görürsünüz, heç birinizdən danışmıram. Zeynəb. Neçə yaşın var? 8. Hə? Məktəbə gedirsən? Bəli. Hansı məktəbə gedirsən? Nofran kəndində Mehdi Hüseynzadə adına tam orta məktəbin 3C sinifində oxuyur. Yaxşı mı oxuyursan? Bəli. 5 alırsan? Bəli. Amma böyük müəllim mənə zəng vurdu, onunla danışdım, deyir, 4-ü də var. Var mı? Olur hərdən. Hərdən olur, ha? Hə, deyir, arada 4 alır, amma Zeynəb ən çox sinifin əlaçı uşaqlarından, şagirdlərindən biridir. Eləmi deyirlər? Bəli. Hə, düz, heç müəllim səni vurur? Hərdən. Hərdən, vurur özdə, eləmi? Saçından tutur, yoxsa belə vurur? Yavaşca vurur. Yavaşca vurur. Ay müəllim, baxa, bir də Zeynəb əl qaldırma, olmaz. Hə, daha səni vurmayacaqlar. Yaxşı mı? Kim səni vursa, dərhal bizə deyirsən. Yaxşı? Onlar vurmur, sığal çəkir. Onlar vurmur uşaqları. Onlar yavaşca bir sığal çəkir, tumar çəkir uşaqların başına. Və hər biriniz xoş gəlmişsiniz. Nəsibə xanım, mən sizi gördüm, çox sevindim. Bugün Nəsibə xanımın həm də özəl günüdür. Nəsibə xanım, deməli, Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin həm də üzvüdür, Qızıl Qələm media mükafatçısıdır, sonra BMT yanında Ümumdünya Sülh Federasiyasının Sülh Səfiri mükafatı laureatı, Vedibasar qəzetinin redaktoru. Mən sizdən Vedibasar qəzetinin də bir mükafat diplomunu da almışam, İctimai televiziyada işləyəndə. Bəli, mən sizə uğurlar arzulayıram. Nə yaxşı bugün gördüm səni, nə yaxşı sən qələm sahibisən, yazırsan. Nə yaxşı ki, Baba Dərələyəzli də sənin şeirlərini oxuyur ki, bugün
Elə birdən-birə dedim, ay Nəsibə xanım, siz də durun gəlin, həm ad günündür, həmi özdə ad gününü də bildirmir ha bizə. Ad günüm dekabrın 31-idir. Sadəcə, yəni elə bu dekabr ayı başlayandan... Mikrofonu. Buyurun. Əvvəl axşamınız xeyir olsun. Sizi salamlayıram, ekran qarşısında olan tamaşaçılarımızı salamlayıram. Bilirəm ki, canlı yayımdır, çətin işlərə biz qoşuluruq. Hə, yəni ki, ad günüm bugün deyil. Ad günüm dekabrın 1-dən 31-nə can ad günü eləyirəm. Çünki dekabrın 31-idir. Dünya Azərbaycanlıların həmrəylik günüdür, yeni il bayramıdır. Hamısı, mənə neçə qat bayramdır. Mənim bayramımı hər kəs özü evində keçirdir, bu mənə daha xoşdur. Yəni, siz deyəndə ki, gəlin ekskluziv olaraq, istədim gəlim, dedim birdən yeni il qabağı çəkilişlərə gedə bilmərəm, qoy bu başdan gedim, heç olmasa xalqımı, millətimi bu bayram münasibəti ilə təbrik eləyim. Yox, niyə o vaxta gələcəm, bizim gözəl tədbir olacaq, yeni il bayramı deməli, 30-u, 31-i, 1-i, 2-si bizim onsuz canlı efirimizdir, amma 30-u ola bilsin canlı efirə girdik, amma 31-i, 1-i, 2-si, Bizdə gözəl bir çəkilişlərimiz var, orada mütləq hər biriniz, bütün Azərbaycan hər bir tamaşasının evində siz görünməlisiniz. Bu təbiidir və hər birinizi mən çox istəyirəm və bu gün də çox istədiyim qonaqlarımızsınız. Allah sizi var eləsin. Əgər mən çoxdan belə müşahidə eləmişəm doğrudan da, mən kimləri çox istəyirəmsə, tamaşaçı da elə bilir. Onların rəyinə yol tapıram. Bax, hamı zəhv vurur ki, Allah sizdən razı olsun. Nə yaxşı bu insanları çağırmışsınız, nə yaxşı onların səsini eşitdik, nə yaxşı özüm də sevinirəm ki, elə bil ki, onların rəyini oxuyuram. Bax, bu var. Amma siz doğrudan da belə gözəl qələm sahibisiniz, gözəl şairəsiniz, sıradan gələn şairə deyilsiniz. Onunla yazdığınız o şeirlər elə belə varaqlərim keçdi, vərəqlənməklə ötərmə, yəni yola vermək olmaz. Mən sizin qələminizə bələdəm, hələ mən o vaxt ictimai televiziyada edişdiyəm, sizi nə qədər mən efirdə, biz daim elə bunları şairələri çəkirdik. 20 ilin dostlarıyıq, 20 ildən də çox. Bəli, bəli. Allah var eləsin, Allah var eləsin. Amin, Allah sizi də var eləsin. Mən görürəm, hamınızın əhval-ruhiyyəsi gözəldir. Ay, Ramin, qadan olma, orada niyə sakitcə dur? Hə, sən mikrofonun var. Çox sağ olun, Dilşad xanım. Mən də ekran qarşısında eləşən tamaşaçılarımızı sizləri salamlayıram. Uzun ömür, can sağlığı, qarşıdan gələn Dünya Azərbaycanlıların həmrəylik günü yeni il münasibəti ilə bərbaşdan təbrik edirəm. O bərbaşdan təbrik edir. O başda kim təbrik eləyəcək? Ola bilsin ki, o canlı... Efirlərdə ola bilmədik, amma mən əminəm ki, siz o verilişlər əsirgəməyəcəksiniz. Elə 31 gündə ola bilsin canlı yayını elədiniz. Allah var eləsin sizi. Nə deyək? Səfərin necə keçdi? Səfərim də çox yaxşı oldu. İspaniyada, Madriddə idik. Yəni, Azərbaycanın böyük ustad şairlərindən, qeyrət şairi. İmam Əddin Nəsiminin 650 illik yubileyinə həsr olunmuşdu. Bir də Türk aşığı, Aşıq Veysəlin 125 illiyinə çox yüksək səviyyədə bir tədbir oldu. İnşallah verilişlərin birində bir balaca videolardan yayınlanar. Mən bu arada... Facebook səhifələrində izləyirdim, amma mütləq Allah qoysa... Bu arada nazirliyimizə və Türk Soya dərin təşəkkürümü bildirirəm ki, bu tarixi bir gündə məni seçdilər aşıq kimi. Azərbaycandan mən getmişdim aşıq olaraq. Türkiyədən də bir aşıq qəmbər gəlmişdi. Onlar da bizə qulaq asırlarsa da salamlayırıq Timur bəy də və Azərbaycandan bir araşdırmacı da getmişdi Sayman bəy, onu da salamlayıram. Bu qədər. Veriliş boyunsuz bu səfərinlə bağlı geniş danışarıq, eşidərik, siz danışarsınız, biz eşidərik və əlbəttə bu gözəl bir ürək açandı, çünki bizim aşıqlarımıza, milli dəyərlərimizə hər yerdə doğrudan da hörmətlə qarşılanır və yer verilir. Baba, Can bəli. Sən də sakit dayanmışsan, biriniz o yanda sakit dayanmışsınız, biriniz bu yanda. Necəsiz? Mən ümumiyyətlə, Dilşad xanım, çox danışmağa bir qədər həmişə qaçırıram.
Amma təbiidir ki, efir qarşısında oturan hər bir bizi izləyən tamaşaçıları buradan salamlayıram. Xalqımızı salamlayıram. Dünya Azərbaycanlıları salamlayıram. Mənə xüsusi olan insanlar ki var bugün bizi izləyirlər. Yaqın onlar efir qarşısında da onları salamlayıram. Dünya Azərbaycanlılarını, ölkədən kənarda yaşayan Azərbaycanlıları qarşıdan həmrə günü gəlir. Həmin gün münasibəti ilə, yeni münasibəti ilə təbrik edirəm. Elimiz olmamız var olsun, sizlər var olasınız. Bu gözəl sizin baxımlı verilişiniz var olsun. Mən artıq üçüncü dəfədir sizin verilişdə qismət olub. Daim olsun, həmişə olsun. Allah sizi var eləsin. Əsas odur ki, can sağlığı bütün tamaşaçılarımla bərabər sizin kimi gözəl, dəyərli sənət ümumiyyətlə adamlarına da mən hər birinə can sağlığı arzulayıram ki, həmişə canınız sağ olsun və siz də öz gözəl mahnı töhfələrinizlə, şeirinizlə, qəzəlinizlə, nə bilim, sazınızla, sözünüzlə bizim dəyərli tamaşaçıların da qəlblərini sevindirəsiniz. Onların da cöhrələrində həmişə belə gülüş, əskik olmasın. Və mən bir ifa gələcək, əlbəttə sizin ifanızda, amma mən xüsusi bir məqama toxunmaq istəyirəm. Bizim gecənin sehrində verilişinin adından bəzi yerlərdə reklam filan, anons, reklam üçün müəyyən yerlərə üz tutan olub, aldadıcı məqamlar eşidirik. Amma elə bu anda mən bizim gecənin sehrində verilişinin reklam şöbəsinə reklam, bir dənə elə reklam var. Reklamımıza da bizim Polina Əhədova, o iş ona baxır. Mən Polina xanımı dəvət eləmək istəyirəm. Gəlsin bizimlə otursun, əyləşsin, bizlə bərabər olsun. Çünki həm də tamaşaçılarımız da görsün ki, bəli, bizim reklam adından, gecənin sehrində verilişi adından gedəndə bilin ki, bizim reklamı kim deməlidir, kim yaxınlaşmalıdır sizə, başqa heç bir insana inanmayın. Polina xanım, xoş gəldin, əyləşin sizdə, bəli, rahat oturun, deyəsən, padişka sizə narahat elədi. Mən istəyirəm, Polina xanım, oturmağa oturacaqsan, o gecənin sehri gözəl yerdə bir dur, tamaşaçılarımıza de ki, əziz tamaşaçılar, bax, mənəm Polina, bir zəhmət olmasa, gedin orada, qoy sizi bütün tamaşaçılarımız görsün. Bəli, mənəm Polina, indən sonra mənəm reklam şöbəsinə baxan, baxın, qoy öz dilindən eşidin, çünki buyurun. Xeyir olsun. Bugündən mən reklam şöbəsinin gecənin sehri reklam şöbəsinə mən baxıram. Bəli, bütün bəli. Suallarınızı mənə yönədə bilərsiniz. Bəli. Polina xanım, zəhmət olmasa gəlin. Və dəyərli tamaşaçılar, bax bu gördüyünüz Polina Əhədovadan başqa reklamla bağlı kimsə sizə müraciət edə bilməz. Yəni bilin. Hər kim, hər hansı bir sima yaxınlaşırsa, mən gecənin sehri verilişindənəm, reklam şöbəsinə, mən baxıram filan, onda bilin ki, yalandır. Gördünüz Polina xanımı veriliş boyda, ona görə burada əyləşdirirəm ki, belə çoxlu baxın ki, yəni bir başqa adam gedəndə səhv salmayasınız. Bax belə, nə olar əməkdaş olanda? Bir dəfə də əməkdaşlarımızı mən demişəm, hər dəfə çağıracağım. Valla, bəzən Kəmailə xanıma deyirəm, redaktor deyirəm, bir sən də gəl arada veriliş elə. Deyir, yox, nə yox, niyə ki, niyə də olmasın? Bir də mən olmadım. Sən də çıx efirə. Yəni, bu veriliş bizim də, hamımızın da əməyi var. Hər bir bəli, qələmə olan bu işdə, hər kəs öz sahəsi üzrə, bəli. Və bu anda mən deyirəm ki, Ramin hazırlaşana kimi, Ramin çox yorunuqdur. Baba, sən nifanda nə işləcəyik? Dilşad hanım, mən bir yaxı bəlkə də biraz unutdum. Mən bugün çox mənim üçün şadır ki,
uzun Nəsibə xanım demədi, amma qoy mən vurğulayım. Nəsibə xanımla bir səhnədəyəm, Ramin qardaşımla bir səhnədəyəm. Nəsibə xanımla uzun illərin qohum deyim, dost deyim. Nə istəyirsən deyim. Çünki Nəsibə xanım həqiqətən dəyərli şairəmizdir və mənim el qızımdır, Qərbi Azərbaycan, Vedi Basarın layiqli elini, obanı təmsil edən bir xanım xatın şairəmizdir. Və eyni zamanda Ramin qardaşımdır. Biz çoxdan da bir-birimizi görmürük, 15 il olaraq görmürük, amma biz əslində bu günə şükürşü ilə verilişdə təsadüf elədik. Amma yaxın olmuşuq sənətini, özünü, bir-birimizə qarşılıqlı hörmətimiz var. Qaldı oxuyacağım mahniyə, mən bir yax vurğuladım. Xüsusi insanlar var ki, bizi izləyirlər. Mənim üçün dəyərli, nəinki mənim üçün, ümumiyyətlə əsr sözü, musiqini duya bilən, əsr musiqidən, sözdən söhbət gelir. Bugünkü gün çoxları yazar, çoxları yazar qalar vərəqdə, amma oxuyacağım sözlər bizim çox hörmətli şairə xanımımız Nailə xanım Məmmədovanındır. Gözəl qələmi var. Mən elə buradan efir qarşısında oturan, bizi dinləyən hər bir kəsə xahiş edirəm ki, həmişə musiqinin sözlərinə yaxşı-yaxşı qulaq assınlar, ona qiymət versinlər. Mən inanmıram ki, mən oxuyacağım indi o sözlər ki, Nailə xanım Allah can sağlığı versin. Özü də nəhəngdir, ürəyi də nəhəngdir, yazdığı o dəyərli sözlər də nəhəngdir. Tanımayanlar inşallah bir, belə deyək də, lor dildə desəm, bir baş vursunlar Nailə xanımın o iç dünyasını, bir tanış olsunlar, görsünlər, necə dəyərli bir şairə xanımdır. Oxuyacağım, yəni sözlər, mahnının adı, ey fırlanan nə həkkəmidir. Yəni dünyanın bugünkü gün, keçmişdə, gələcəkdə Allah qismət eləməsin ki, o ağrın acını kimlərsə yaşasın. Sözlərdə hər şey orada toplum vəziyyətdə yazılıb. Allah o gözəl qadına, o gözəl anamıza, bacımıza can sağlığı versin. Amin. Musiqi də təbiidir bizim əziz dostumuz, qardaşımız. Onu da vurğulamalıyam. Fuad İbrahimovundur bizim əziz dostumuz, qardaşımız. Yerində bəsdir aldatdın bizləri, yüzün aldın birin verdin, yolda qoydun sən gözləri. Ana baladan ayrıldı, ata yollarda yoruldu, içimdə dərdim qovruldu, nədən aldatdın bizləri. Yola çıxanlar var, əcələri sıxanlar var. Saxla dünya əllərini, səndən üzü düşənlər var. Dayan dünya, dur yerində, yerin gözü üzərimdə, torpaq tozu gözlərimdə. Saxla düşün vətənimdə. Ey fırlanan nəhəng
yalan dünya, verdiğini alan dünya, menzil başına çatmamış, yarı yolda salan dünya. Uşak kimi aldanmışam, zeherini baldanmışam, can alsan can vermişsen, canı candan alan dünya. Ey fırmanan hey gemi, safla düşme isteğine. Dayan dur yerinde, yerin göz üzerinde, gözün çıksın senin dünya, gözüm kalıp ellerinde, gözüm kalıp ellerinde, gözüm kalıp ellerinde. Reklam dəqiqələrimiz bitdi. Mən baba, sənə çox sağ ol deyirəm, minnətdaram. Var olasan. Doğrudan da ifa elə gözəl formada alındı ki, elə gözəl oxudunuz ki, yəni o deyirək tüklərim tikən-tikən. Doğrudan da mənim şəxsən öz adımdan deyirəm, tüklərim tikən-tikən oldu. Bax, o dərəcədə mahnı insanı yerindən oynatdı. Çox belə duyğusal, çox belə qəmli notlarla başladı, qəmli notlarla da bitdi. Üzr istəyirəm, bu yaxınlarda bu bizim gözəl musiqimizə Allah Nailə xanıma can sağlığı versin. Amin inşallah. Klip çəkilib, artıq montajdadır. İlk dəfə bu verilişdə oxunur. Klip çəkilişi ucqar bir dağda olur, Qusar şəhərində bizim. Buradan elə Qusarda olan bütün o qardaşlarımıza, hamısına, başda Yunus qardaşımız olmaqla hamısına əziyyət keçən qardaşlara salam göndərdim. Çox çətin bir yerdə klip çəkdik, çətinliklə alındı. Çətin işin özdə dadı tamı gözəl olur da. Onu qeyd eləmək istəyirəm ki, bu mahnı mən orada klip çəkiliş gedə-gedə çoxlar, indi orada var da bir kadrlar, rejissor da deyir ki, bir çoxlar da deyir ki, bunu sən niyə ağlayırsan? Mən ağlamaya bilməzdim. Orada süniyi ağlamaq hissinə yoxdur. İnşallah bu yaxın günlərdə başqa kanallarda, sizin kanallarda olacaq, klip baxılacaq. Həqiqətən mahnı bir duyğuludur. Mahnının əsas sözləri duyğuludur. Bunu hər insan yaza bilməz. Bunu ancaq Nailə xanım kimi insanlar yaza bilər, həqiqətən. Həm gözəl yazılıb, onu da o gözəl formada çatdırmaq da lazımdır. Onu siz olduğu kimi və gözəl bir formada ifa elədiniz. Onu yaşaya-yaşaya oxudunuz, başa düşdünüz. Bax, onu da gözəl alınır. Sağ olun. Yəni, ümumiyyətlə, mən buradan yenə təkrar deyirəm, mən bəzi həmkarlarıma deyirəm. Mən Ramili görürəm, sevinirəm. Ramil sənətinin yiyəsidir. Oxuyacağı musiqini də bilir. O çaldığı sazın havalarını da bilir. O ona məxsussa, səsinə düşürsə, qəlbinə düşürsə, insan onu oxumalıdır. Bu musiqi də mənim qəlbimə yatdı. Əlbəttə ki, səsimə uyğun olan bir mahnıdır. Onu sevə-sevə oxudum. Həm də ki,
Bəli, yaşa gözəl yaşa. İnsan Nailə xanım. Bəli, Nailə xanıma da Nailə xanımı salamlamaq istəyirəm. Və demək istəyirəm ki, Nailə xanım haqqında şairədir sözü demək olmaz. Çünki Nailə xanımın çox gözəl, böyük-böyük əsərləri var. Onu mən çox yaxından tanıyıram. Çox dəyərli ziyalıdır. Çox gözəl insandır. Çox gözəl anadır. Mən onun bütün yaradıcılığına bələdəm. Ona görə də mən onu burdan təbrik edirəm. Xeyirli uğurlu olsun deyirəm. Böyük bir məktəb kollektivinə rəhbərlik eləyir. Mən o məktəbi salamlayıram, müəllimlərini salamlayıram. Nailə xanımın qədrin bilsinlər deyirəm. Bəli, Nailə xanımın da uğurları bol olsun. Allah ona uzun ömür, can sağlığı versin. Mən çox üzr istəyirəm. Keçən verilişdə də dedim. Burdan Fuad qardaşımın da Allah ürəyini bol eləsin. O mahnını yazan bir oğul var. Bir Azərbaycan balası var. O da Fuad İbrahimovdur. Öpürəm qardaş. Yəqin indi bizi izləyər. İzləməsə də izləyənlər, bilənlər bilir. Fuad İbrahimov gözəl bəstəkar. Bəli. Və bir telefon bağlantımız var. Ona cavab verək. Alo. Axşamınız xeyir olsun Dilşad xanım. Axşamınız xeyir olsun. Necəsiz gözəlim? Çox təşəkkür edirəm. Kiminlə danışırıq? Mən Qaradağ rayonunun Löşbatan qəsəbəsindən sizi narahat eləyirəm. Çox gözəl eləyirsiniz. Yaşlı bir nənəyəm. 72 yaşım var. Allah sizi qorusun. Allah çox uzun ömür versin. Allah sizləri qorusun, cavanlarımıza qıymasın. 72 yaş nədir ki? Mən sizi o qədər, yəni, uzaqdan uzağa o qədər çox istəyirəm. Can, qarşılıqlıdır. Mən də sizləri yəni, sevirəm. Nəyə görə? Abırlı, ismətli, necə deyim, geyiminə fikir verən bir qadın olduğunuz üçün həmişə mən gözəllik vurğun olmuşam. Gözəl qadınlardan, abırlı, ismətli qadınlardan həmişə xoşlanmışam. Çox təşəkkür edirəm. Sizi çox də verilişdə qonaqlarınızı da salamlayıram. Allah sizə can sağlığı versin. Mən özüm şair Mürvət Qədimoğlu Həkərinin bacısıyam. Vay, vay, vay. Ona görə bir icazə verin, bir kəlmə ilə sizin ürəyinizi xoş eləyim. Buyurun. Deyirlər ki, belə, baxma ki, bir ana doğubdur səni. İstəsə ana, vermərəm səni. Gözəlsən, qəşəngsən, güldən, çiçəkdən. Küllü gülüstana vermərəm səni. Dilşad xanım, bax, o qədər mənim üçün, həm də qızımı oxşadığınız üçün iki qat sevirəm sizi. Can, çox təşəkkür edirəm. Allah qızınızı da, qızınızın neçə yaşı var, onu deyin görüm. Hə, zəhv bitdi. Çox təşəkkür edirəm. Biz Mürvət müəllimiz gözəl ana, var olun. Gözəl şairimizdir. Allah onun canını sağ eləsin. Mürvət Həkəroğlu sıradan bir şair deyil. Biz o vaxt Allah rəhmət eləsin. Atavir cəmiyyətində Nəsibə xanımdan bir yerdə tanıyırdıq. Eldar müəllim Allah rəhmət eləsin. Bir cəmiyyət var idi. Mürvət Həkəroğlu ağır şairdir. Biz buradan onu salamlayırıq. Allah ona ömür versin. Onun da Allah ömür versin. Sizə də çox təşəkkür edirəm. Var olun. Valla, inanın, mən də sizləri sevirəm. Mən də sizi üzdən heç bir tamaşaçımı görməsəm də, elə bilin ki, hər bir səs gələndə mənim üçün doğmadır, əzizdir və mənim üçün həqiqətən əzizsiz, doğmasız, var olasız. Və bir daha təşəkkür edirəm. Baba, doğrudan da ifanı tamaşaçıya Nəsibə xanım çatdırmaq, hər adam onu, bilirsən, onu insan var, bax, mən özüm, baxmayaraq, 20 ildir mən televiziya, radio işçisiyəm də, mənim başqa işim, gücüm də yoxdur. Hər hansı bir kanalı çevirirəmsə, orada mənim bəzən elə söhbət olur. Elə filmdə, istər mahnıda, istər teatr fərqi yoxdur, gedirsə, hansısa bir film gedirsə, belə əlində çalışdığın yerdə durub ona tamaşa edirsən. Bax, siz o qədər gözəl çatdırdınız bu ifanı. Ümumiyyətlə, bütün ifalarınız gözəldir. Bunu indi xoş gəlmək üçün demirəm. Amma o doğrudan da belədir. Və mən çox şadam bugün sizləri dəvət eləmişəm. Həm sevinirəm. Bax, sizi gördüm, lap sevindim. Ramin də nə vaxtdandır? Yoxdur burada. Ramini də gördük, sevindik. Qısa bir müddətdə yox olanda elə bil illərlə görmürəm. Amma bayaq da görmürəm, sən 15 gün görmürəm dedin, 15 ildir. 15 ildir.
Yox, Dilşad xanım, 15 ildir. 15 il var. Çünki Ramin onda cavan bir oğlan idi, mən də bir cavan oğlan idim. İndi də cavanıq, amma onda 17-18 yaşımız vardı. Bir-birimizi yaxından tanıyırdıq. Elə biləm 15 gün dediniz. Bir telefon zəngimiz var. Alo. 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 Bəli. Alo. Bəli, axşamınız xeyir olsun. Axşamınız xeyir, axşamınız xeyir Şahan. Kiminlə danışırıq? Sizi salamlayıram, qonaqlarınızı salamlayıram. Sizə öncə böyük təşəkkürümü bildirirəm. Mən Nəsib Nəsibov, sizin pərəstişkarınız, bu verilişin pərəstişkarı, el havasını sevən, xalq havasını sevən bir dinləyicimizəm. Həmişə də sizin verilişi izləyirəm. Sizə çox sağ ol deyirəm ki, həmişə verilişinizə entuziativ, gənc, belə diqqətli sənətkarlar dəvət edirsiniz. Xüsusilə, bayaq da indi qulaq astım, baba Lazonun yaradıcılığı, yaratdığı bu əsər çox bəyəndim. Tək belə əsərlər yaransın, biz ona baxaq, sevinək. Eyni zamanda həmişə pərəstişarı olduğum Ramini. Ramin cavandım. Gözəllik ondadır ki, bizim bu gənclərdə savad var, oxumaq var, elm var, elmdə elmli hərəkət var. Məsələn, şairimiz də yanınızdadır, hörmətim var, hamısı. Deyirsiniz, bu elmsiz heç nə ola bilməz, kör-körana yarana bilməz. Bu cavanları ki, belə elmli görürəm, bunların gələcəyi var, biz bunlara ümid bəsləyirik. Ona görə bir daha Raminə də, babaya da, şairimizə də çox sağ ol deyirəm. Sizə də xüsusi olaraq sizin yaradıcı heyətinizə minnətdaram. Çox təşəkkür edirəm. Var olun. Çox sağ olun Nəsməlim. Var olasınız. Bu dəyərli sözlərinizə görə təşəkkür edirik. Və mən deyirəm, Ramin, sizin bu səfəriniz barəsində gözəl bir formada danışacağıq da və yəqin ki, sizin əlinizdə o sənətli sizdə videolar var, video çarx var. Ona da baxacaq. Amma bax, bugün bu gözə bir yorunuqsunuz mu? Yox, yox. Nə vaxt gəlmişsiniz? 2 gündür artıq. Onda yorunuğu çıxıb. Bugün nə ifa eləyəcəm? Mən elə Nəsib müəllimə öz təşəkkürümü bildirirəm. Nəsib müəllim əslən bizim kənddəndir, Təkəldəndir. Baxmayaraq Bakıda yaşayır. Mən elə statusda, Facebookda, orada burada paylaşıram. Görünür ki, izləyiblər. Bizim kəndə bir gözəl şeiri yazıbdır. İlk, bax, studiyadan götürüb bura gəlmişəm. Nəsib müəllim yazıbdır? Bəli, Nəsib müəllim yazıbdır. Təkəli şeiridir. Buradan Təkəlimizdə salamlayıram. Təkəliyə də göz aydınlığı verirəm ki, illərdir, bəlkə də əsrlər Təkəliyə belə bir mahnı, şeir yazılmamışdır. Amma söz verdin, bizi aparmırsan, ha, Təkəliyə. Mən həməşə qullumuzdayım. Qullumuzda hazıram deyəndə adam bir deyər ki, gedək. Gedək. Çəkiliş qrupunu yığar, aparar. Bax, burada görürsən, baba da gedəcək. Nəsbə xanım da gedəcək. Bizim elə kahrəz, orada üzr istəyirəm, Rusiyanı da ifadə elədim. Bizim, bax, reklam, bütün o Təkəlini reklam eləyəcək Palina xanım. İnşallah. Hə, bax, gedirik, ha. Valla, həqiqətən səmimi deyirəm, bax, burada baba qardaşımız bizim həqiqə gözəl sənətkarımızdır. Dilşad xanım, araya bəlkə girirəm. Ümumiyyətlə, borçalı eləyi qonaqbərbər yəndi bizim Qərbi Azərbaycan kimi. Mən qadın alım, bir dəqiqə deyəm. 100 dəfə eşitməkdənsə, bir dəfə görmək lazımdır. Gedək, görək, ondan sonra görməmiş, mən nə deyə bilərəm? Mən də çox şey eşitirəm. Ona görə bu barədə danışmırıq, gedirik Təkəliyə. Bax, Raminin maması, anası, atası. Baxırlar, hal-hazırda baxırlar. Hamısı baxır. Hamısını salamlar. Bax, gəl orada. Sağ olun. Nənəm də başda olmaqla baxır. Ay, nənənə də qurban olun belə. Qurbanınız qəsə olsun. Sağ olun. Babana da. Belə sənin bütün kəndini, el nubanı salamlayıram. Amma gələcəyik ora, kürə çörəyə yiyəcəyik, saz çörəyə yiyəcəyik, fəsəli yiyəcəyik. Ondan sonra kətə yiyəcək. Mənəmi yaxşı beçələr var. Beçə də indi baxarıq da belə. Xoşumuza gəlsəsir, kənd beçəsi olsun yeri. Kənd beçəsidir, bəli. Zarafatdır. Gürcistana buradan salamlarımız olsun. Doğrudan da
hər bir elin el bizim üçün doğmadı, əzizdir, qonaqpərvərdirlər. Hər birlərinizi, hər birinizi biz burdan öpürük, bağrımıza basırıq. Buyurun, nə ifa eləyəcək? Mən oxuyacağam. Gəl elə söhbət eləyək, reklam dəqiqəsidir. Baş üstə. Hə. Bu arada mənim əmim İbrahim əmim də ad günüdür. 69 yaşı tamam olur. Buradan onu salamlayıram. Hal-hazırda yığılıb qulaq asırlar. Elə 70 yaşını gəlib biz qeyd eləyəcəyik. İnşallah. Reklamlara çıxaq, bağlanaq. Tamam. Sonra söhbət. İstədik Raminin ifasında bir gözəl ifa eşidək, amma reklam dəqiqələri gəldi, qapımızın ağzında elə dayandı ki, imkan vermədi. Biz balaca qızımızı da qoy gəlsin, gəl, gəl, gəl. Hə, bir təmiz, yuxusu gəlməmək üçün bir təmiz hava aldı, gəl, otur. Və Ramin reklam bizim İstədim mani olsun, amma mani ola bilməz. Ax, bunun bir sonu var. Onu da deyim ki, reklam arası bizə bir zəng gəldi. Bizə bildirdi ki, Akif müəllim, təkəlini düz deyirsiniz, tərifləməyin. Gedib görəcəyik, özdə mən aparacağım sizi. İnşallah. İndi nə ifa eləyəcəksin? Həmən elə təkəli mahnımızı ifa eləyək. Buyurun. İcazənizlə. Telefon nömrəmiz 510-38-06, dəyərli tamaşaçılar, buyurun. Elimizdən, obamızdan gözəl-gözəl, ürək dolusu danışmaq üçün buyurun, zəng edin. Ola bilsin, qonaqlarımıza da sözünüz var. Buyurun, zəng edin. Öz ürək sözlərinizi bizimlə bölüşün. Buyurun, Ramin. Oxuyacağım bu gözəl şeir bizim hörmətli el oğlumuz Nəsib müəllim Nəsib oğlumuz öz kəndinə həsr edibdir. Təkəlinin bir oğlu, bir aşığı kimi də bu şeiri oxumaq mənim borcumdur. Və Təkəli elinə, Təkəli obasına göz aydınlığı verirəm. Öz kəndimizə belə bir gözəl şeiri həsr etdiyi üçün Nəsib müəllimə də xüsusi təşəkkürümü bildirirəm.
Var olaq amin. Çox gözəl yerinə düşdü. Minnətdaram və bizim balaca Zeynəb də doğrudan da bir gözəllik qatdı. Bəli. Həqiqətən öz gözəl milli rəqsinlə balaca o Zeynəb o balaca əllərlə bir gözəl rəqs elədi. Mən az qaldım Zeynəb. Mən də çıxıb oynayım. Nə qəşəng yüzüyü var ay Zeynəb. Onu sənə kim alıb? Kim alıb onu? Bunu mənə nənəmin bacısı alıb. Nənənin bacısı? Ay, xoş ahalı. Sən burdan nənəm. Ay, sənin qadasını alım. O nənəni də, nənənin belə bacısını da. Nə gözəl nənələr. Dilşad xanım, mən üzr istəyirəm. Qoy onu qeyd edeyim. Bilməyənlər bilsin. Bu balaca qızımız mənim bacım qızıdır. Və bunu deyir də, bəyəxtə. Bu günləri mən əsas bunu gətdim ki, söz vermişdim ki, bu rəqsə gedir. Dedim ki, hər hansısa bir efirə çıxsa, mən sənə aparacağım. Bəli. Və Zeynəbin elə nənəsinin adıdır Zeynəb. Və İsrailin Hayfa şəhərində yaşayırlar uzun illərdir. Nənəsi orada yaşayır, bibiləri orada yaşayır, əmələri orada yaşayır. Hal-hazırda atası oradadır. Bəlkə nənəsinə, əmələrinə, bibilərinə buradan bir salam göndərsin. Göndərsin. Göndər. Buradan nənəmə, bibilərimə, bir də əmələrimə salam göndərirəm. Ay, sənə qurban. Ən çox da atama buradan salam göndərəm. Ay, Allah. Ay, biz də salamlayırıq eşdiz buradan. Və Zeynəb sizə salam göndərir. Sizin üçün darxır. Təcili yəsiz Zeynəbi çağırın ora, gözünüz gəlin bura. Və bir telefon zəngimiz var. Alo. Alo. Gəl, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, Dilşad xanım. Salamlayıram sizləri. Əleykümselam. Bütün qonaqlarınızı salamlayıram. Maşallah, bugün hamısı bir-birindən gözəl, çox dəyəri, sənəkərar dəvət eləmişsiniz. Həmişə olduğu kimi biz çox xoş oluruq sizi bu verilişə baxanda. Özəlliklə də biz aşıq musiqisində çox önəm veririk. Çünki bizim bayamız elə saz musiqisində tutulub. Bəli. Özünüzü təqdim edin, zəhmət olunur. Akifdir sizi narahat edəyən. Bakıdan zəng vururam. Ona görə mən çox istəyərdim ki, bizim çox hörmətli aşığımızdan o deyir, tök suyunu daşana dək, qazan qaynar düşənə dək, yayma xəngəl bişənə dək, gələcəm ana, gələcəm. Bu şeirin üstündə bir mümkünsə baş sarıb deyilir, Ramin ifasında çox gözəl alınır bu bütün ifalar üçün. Əgər mümkünsə bunu bir bizərə satırsın. Çox sağ olun, Dilşad xanım, minnətdaram hər birinə. Təşəkkür edirəm. Mən belə bildim. Çox təşəkkür edirəm. Var olun. Bəyəqə də bildim sənə Zəhbron Akif deyəcədim. Bax, canlı özü də qoşdur. Minnətdaram. Yəqin ki, imkan daxilində əlbəttə sizin İnşallah. İstədiyiniz yerinə yetəcək. Və, o mahnı üzr istəyirəm Dilşad xanım. Bir neçə il, bəlkə də bir 10 il olar. Onu mən oxumuşdum ilk kasetlərimdə.
o baş tartır üstə. İnşallah bir məqamı gəlsə o mahnını oxuyarıq. Analarımızı da salamlayarıq. Əlbəttə, əlbəttə yəqin ki vaxt olacaq və Nəsibə xanım. Şair qələm əhli həmişə sakit durur, baxır. Amma hər baxışında, hər künçdə, hər bucaqda nəyi görürsə, dərhal orada bir şeir yaranır. Siz bugün nə deyəcəksiniz? İçimdən bir şey keçdi. Nə keçdi? Çətindir söz demək söz adamından. Çətindir söz demək öz adamından. Sərvinaz ruhumun könlü deyir ki, gərək üstün ola söz adamından. Mən bura gələndə telefonuma bir zəng gəldi. Yəni, bilirsiniz də, qəfil oldu bura gəlişim. Telefonu açdım. Mənim orta məktəbdə sinif rəhbərim. Qətibə xanım Sadıqova. Yəni, çox möhtəşəm bir qadın. Yəni, o deyiləsi dillə sözün acizliyi elədiyi bir xanımdır. Və mən buradan bütün müəllimlərimizi salamlayıram. Hər kəsin müəllimi olubdur. Bizi yetişdirən müəllimlərdir. Xüsusən də Qətibə müəlliməni salamlayıram. Və demək istəyirəm ki, sənə ay mı deyim, ulduz mu deyim, sən özün günəşsən, nursan müəllim, uca dağlardan da uca olarsan, dağlarla yanaşı dursan müəllim. Mən o xanıma bir şeir yazmışdım, minnətdaram müəllim. Allah qəni-qəni rəhmət eləsin, Lütfiyə Rimanov onu oxuyubdu, bizim bir yerdə diskimiz çıxıbdı. Yəni, bu da qəfil oldu və mən belə qana salam deyirəm. Niyə güldüm? Çünki çox yerlərə salam demiyorlar. Xüsusi belə qana, Elnur qardaşıma, Vüqar qardaşıma, onlara rəhbərlik eləyən Elman müəllimə, onlara var olun deyirəm ki, neçə gündür tədbirlər keçirdirlər, günümüz o tədbirlərdə keçir, can qoyurlar və istəyərəm bir gündə siz onları efirizə qonaq dəvət eləyəsiniz. Hamısı incəsənət adamlarıdır və istəyərdim ki, hamının sevdiyi, hamının məndən istədiyi bir Azərbaycan şeirini ifa edeyim. Buyurun. Buyurun. Sən dünyaya gələndə məmləkətim, məkanım. Kim qoyubdur adını mənim Azərbaycanım? Nə qədər məna vardır dörd heycanlı adında? Canı sənə can deyir, doğmanın da yadında. Azərin, baycanım var, səndən götürüb adlar. Xəzansız gülüstansan sənə göz tikir yadlar. Zülmətlərə nur verən ay yazılıb sözünə. Sonra da can kəlməsi yer alıb dözünə. Dilimizin haycanı səndən alıb aycanı. Adıyla tanıyıbdır dünya Azərbaycanı. Ər sözü var sinəndə, ərlik özü var səndə. Milyonların gizlənib ərə birləşən zərdə. Azərin, baycanın var. Haycanın, aycanın var. Səndən gözəli varmı cənnət misallı diyar? Adın ilkdir, əzəldir. Ərin, zərin, gözəldir. Bütün aləm yığılıb sənin seyrinə gəldi. Vətənimin adısan. Nə söyləyim, bilmirəm. Hər kəs özü oxusun. Artıq heç nə demirəm. Sənlə nəfəs alıram. Həqiqətin nə danım? Damardan axan qanım. Sənə qurbandı canım. Can, can, Azərbaycanım. Çox təşəkkür eləyirəm. Nəsibə xanım, bu şeir həmişə mən sizin ifanızda eşləndə doğrudan da həmi qürur duyuram. Həm də fəxr eləyirəm ki, nə yaxşı mən Azərbaycanlıyam. Nə yaxşı mən bu məmləkətin qızıyam, bu torpağın evladıyam. Şeir o qədər gözəldir ki, ümumiyyətlə Nəsibə xanım, Nəsibə İsrafil qızının bu yazdığı bu qalaq-qalaq kitablarını vərəqləyəndə hər hansı bir bax, şeirinə baxırsan, hərəsində bir məna var, bir fəlsəfə var, bir düşüncə var, bir
muğam var, bir seyyah var, bir o baş sarifel var. Nə bilim, bu kitabdan məndə də var, bu kitabdan, səhv eləmirəmsə məndə də var, könlümün səsi, bəli. Və digər bir kitabı da var Nəsibə xanım, mən xoşbəxtəm. Bundan da var, sənin bütün kitabların məndə var, mənim gözəl bacım. Bu da bir balaca proşura kitabıdır, balaca təzə çıxıb. Avropada, nə? Yox, bu da Avropa oyunlarında çəkilmiş. Nargiləsi, Nargiləsi. Hə, Nargiləsi, Nardənəsi, Azərbaycan təntənəsi. Nə gözəl. Və mən çox təşəkkür edirəm. Sənin bütün şeirlərin gözəldir. Hələ bizim rejissor İsmail də yadından, yəqin ki, yadındadır İsmail. Və bütün tamaşaçılardan üzr istəyirəm. Allah hər bir balanı xoşbəxt eləsin, sağlam eləsin. Ata-ana, valideyn üçün nədir? Ən böyük dəyər onların xoşbəxtliyi və sağlamlığı. Bəli. Sən, mənim qızım Fidan balacaydı, 5 yaşı var idi, ona Bəli. Bir şeir yazmışdınız. Fərdə Ləman, sən, Bəli. Bir də Pərvanə Zəngəzurlu. Sonra ona bir mahnı qoşduq. İctimaidə işləyirdim, ona bir mahnı qoşuldu. Fidan da balacaydı və Fidanın mahnısı, hələ də o diski saxlayıram İsmail. O hərdən yadıma düşəndə, indi maşallah Fidan universitet tələbəsidir. Hə, onu, o hər ad günündə onu o diski qoyur, qulaq asırıq. Doğrudan da günlər necə gəlib keçdi? Göz qırpımında. Bunun özə bir xoş xatirədir. Mən burada niyə rahatam, niyə mutluyam? Ürəyində bir həmişə xatirələri xoş ovqat yaratsın. İnsan çevrilib o keçmişinə boylananda o kök götürməsin, qəm qüssə olmasın. Xoş ovqat, xoş təsiratla onu yad eləsin. Kəşki deməsin. Hə, kəşki deməsin. Eğer ömür xatirəyə dönər ya dönməz illərin izi var xatirələrdə. Keçən əyyamların, ötən çağların dadı var, duzu var xatirələrdə. Öldüm bir dodağı balqızdan ötürü. Ölmədi mənim tək yalqızdan ötürü. Durur o səhli yalqızdan ötürü. Bir mələr quzu var xatirələrdə. Bəxtimi sınadım atdığım zərlə. Nələrlə yaşadım Allah, nələrlə. Yenə qarşılaşdım xatirələrlə. İllərin izi var xatirələrdə. Öldürür atanı, alır ananı. Qurtarmaq bilməyir çayda batanı. Taxtın çevriləni, baxtın yatanı. Vaxtın sərt üzü var. Xatirələrdə xəyala gələnlər nə dadlı gəlir. Xəyala nə gəlsə, çox dadlı gəlir. Baxıram, arxadan bir atlı gəlir. İllərin tozu var xatirələrdə. Bizim bu yerlərin çöl çəmən oğlu. Çiçək pərvanəsi, çöl çəmən oğlu. Bir vətən dəlisi, bir vətən oğlu. Zəlmxan özü var xatirələrdə. Bu, siz xatirə dediniz, Allah rəhmət eləsin, Zəlmxan Yaqubova. Həqiqətən də xatirələrdir bugün günümüzdə. Bəs onu dedim ki, niyə mən burada xoşbəxtəm, niyə şənəm? Çünki Dilşad xanımı illərdir tanıyıram. Çox rahat öz bacımın evindəki kimi özümü rahat hiss eləyirəm ona görə. İnanın, deyirəm ki, bəs bugün kimdir qonağım? Deyirəm ki, bəs baba dərələyəzli, Ramin deyir ki, bugün mən bir yazdığım şeirdə, deyəsən, baba ifa eləyəcək. Deyirəm, niyə orada oturmuşsam? Xahiş eləyirəm, deyir, yox, mən birdən-birə necə gəlim? Axır ki, gətirdim. Gəldim. Çox sağ ol. Amma bizim mahnımız hələ hazırdır. Hələ hazır. İnşallah olacaq. İnşallah növbət dəfə. Əslində, Dilşad xanım, mən bir söz deyim. Mən bu yaxınlarda bir mahnı oxumuşam, deyir, uman yerdən incəlirlər, qulaq asmışsınız da. İnsan doğmasından umur. Yad insanlar olmazlar ki, Nəsibə xanımla bir verişdəyəm. Mən həqiqətən xoşbəxtəm ki, uzun illəri, mən bir yax veriş öncəsi dedim, 20 ilin dostu, mən qardaşı deyərəm. Bu mən həqiqətən bacımdır, doğmamdır. Mən vətənimlə, Azərbaycanımla həmişə fəxr eləmişəm. Amma həmişə təsbikeş insanları mən sevmişəm. Nəsibə xanım təsbikeş bir xanımdır. O bizim Qərbi Azərbaycandan, Vedibasardandır. Və mən buradan bizi izləyənlər, xanımızər bacı elə bilən bizi izləyir. Xanımızər bacım burada salamlayıram. Bütün Vedi elini salamlayıram. Nəsibə
əslən Vedi Basar qızıdır. Qərib Azərbaycan balasıdır. O yazmasa, yaxşı yazmasa mümkündür. Bəli, bir telefon zəngimiz var. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Axşamınız xeyir, Dilşad xanım. Salamlayıram sizləri. Gecənin sehrində. Xatırladım ki, zəng eləyən Baba Dərələyəzdinin keçmiş qonşusu Şamaxı rayonundan Ruslan müəllimdir zəng eləyən. Əleyküm salam. Buyurun, eşidirik sizi. Buyurun, Baba Dərələyəzdən gözəl bir mahnı istəyərdik. Yəni, xatırladaq ki, onun bütün mahnıları bizim üçün özəldir və gözəldir. Xahiş eləyirik. Bir son mahnılarında məşhur mahnısını səsləndirsin, qulaq asaq. Və bir daha hamımızı salamlayıram, hamımıza xoş arzularımı çatdırıram. Çox sağ olun, Ruslan müəllim. Biz də elə bütün Şamaxı əhlinə salamlarımızı getiririk. Əslində, mən özümü toplamışdım ki, mən bütün verilişlərdən, məsələn, qonşu kanallarda, Xəzər kanalda, ATV-də mən həmişə hara çıxmışamsa, oradan öz kəndimi, bəs mən sözü ona gətirirdim. İnsan kəndini, elini, obasını sevmirsə, o paytaxtını sevəməz, o ümumi məmləkətini sevəməz. Mən elimlə, obamla fəxr edirəm. Biz o vaxt Qərbi Azərbaycandan Şamaxı şəhəri Meysəri kəndinə gəlmişəm. Başda elə Ruslan müəllim olmaqla Meysəri kəndində yaşayan bütün elimi, obamı salamlayıram. Kimnaz müəlliməni də yaddan çıxartmıram. Elə ki, Şamaxıdan söz düşdü, mənim bacım qızı Afaq Orucova orada Çarxan kəndində direktordur, məktəb direktoru. Orada onu öpürəm, bağrıma basıram. Bir bacım oğlu da başqa bir kənddədir, onu yadımdan çıxıb deyə bilmərəm. O da müəllimdir, dil ədəbiyyat müəllimidir, hər ikisi. Onu da salamlayıram. Özdə Afaq Orucova imtihandan keçib və təyin olunub və doğrudan da çox bəli, savadlıdırlar. Mən qürur duyuram onlarla və mən doğrudan da xeyli vaxtı onlarda görmürəm, öpürəm, bağrıma basıram hər ikisini və ümumiyyətlə bütün müəllimlərə salamlarımız olsun, bütün Şamaxıya salamlar olsun. Elə bu anda mən deyirəm, Palina elə sakit dayanır, Palina necəsən? Onu da deyim ki, Palina tək bizim reklam düzdür, bizim reklam şöbəsinin işinə müdürüdür. Reklam işi bizdə verilişin gecənin sehrində bayaq dediyim kimi ona həvalə olunub. Həm də Palina xanım bir iş qadınıdır, iş adamıdır. O gözəl onun təhsil ocağı var. Yəni ki, Palina sıradan gedən bir xanım deyil. Yəni, düzdür, xanımlarımızı Allah qorusun. Amma qadınlarımız cəsur olanda iş belə gözəl hər hansı bir iş adamı olmur. O cür onlar işi ki, yönəldirlər, onunla da mən qürur duyuram, fəxr eləyirəm. Və əlbəttə gəncdir, gözəldir, olmalıdır. Palinanın da belə balicə bir qızı var. Yenə dərdim təzələndi gözlərinə baxan kimi. Müjganların vurdu məni bir ildirim çəxan kimi. Belə keçib endirməyib, süzayətli dindirməyib, ay zalım, heç kəs məni yandırmayıb, sən yandır yadan ki. Çox sağ ol, çox təşəkkür edirəm. Var olsun Azərbaycan xanımları, Azərbaycan gözəlləri. Ümumiyyətlə, efirlərdə heç olmasa? Mikrofon? Xeyr. Yox? Bugün özünü necə hiss edirsən? Bir az həyəcanlı. Yox, bax o həyəcanları tamamilə yox eləmək lazımdır. İndi qızın da baxır. Qızına da bir salam de buradan. Səhrəçikəyə salamlar. Yəqin ki, yatıb bu vaxtı, çünki səhər dərslərdir. Hər kəsi salamlayıram bu arada. Unutdum həyəcandan bir az. Can, arada bir səhəni də danışdırım ki, bu həyəcan filan geçsin. Və bu anda qızımızın rəqsini verək mi? Qızımız? Mən oxuyacaq, dayısı oxuyacaq. Onda dayısı oxusun, qızımız da rəqs eləsin. Nə efə eləyəcəm? Mən istəyirəm, mən əslində bu qızımızı bugün bura niyə gətdim? Siz məni dəvət eləyəndə mən düşündüm, bir neçə illər öncə bir gözəl musiqi oxumuşduq Abuş Surxayev oğluna. Buradan salamlayıram, mən həmişə demişəm, həmkarlarıma da deyirəm, musiqi yazan hər bir kəsin musiqi ilə belədən yaranmır. Bəstəkarın adını çəkməliyik, onun
ürəklə adını çəkməliyik. Bir kişi yazıb da bunu. Abuş Surxayoğlu gözəl bəstəkardır, el havaları. Yəni öz janrında gözəl bəstəkardır. Nazından əl çək. Bu mahnını dedim, çoxlar deyir ki, niyə oxumursan efirdə? Düşündüm, oxuyum və Zeynəb xanımı orada gördüm. Gördüm ki, mən oxusam Zeynəb oynasa daha gözəl olur. Elə isə. Həmin mahnını oxuyum, Zeynəbimiz də oynasın. Buyurun. Buyurun.
Və bir daha təşəkkür edirəm. Baba, minnətdaram. Çox gözəl ifan oldu. Doğrudan da bugün həqiqətən belə mənəvi bir qida aldıq bu gözəl söz söhbətdən. Tamaşaçılarımızın da lap rəyinci oldu. Çoxlu zəhlər gəldi və reklam arasında zəhlər gəlir və mən istəyirəm çox danışmayayım. Niyə? Sizin səsinizdən, şeirinizdən, sazınızdan, söhbətinizdən doymaq olmur. Amma vaxt məhdudiyyəti elədir ki, zaman çatanda gedir. Ona görə mən çox danışmayayım. Ramin, sən yerini al, gözəl bir ifanı eşidək. Bu dəfə canlı yəqin ki, Raminin ifasında canlı gözəl bir ifa eşidək. Sonra bir gözəl şeir eşidəcəyik Nəsibə xanımdan, sonra babanın da ifasında gözəl bir ifa. Buyur.
Qucağından qoylanmamış gələcəm anam gələcəm. Müştəl ayır hələ saxla, yurt yerinə köhlə saxla, bir yatımlıq layla saxla, gələcəm anam gələcəm. Çox sağ ol, çox təşəkkür edirəm. Doğrudan da o ləhcə, gələcəm ana, gələcəm. Bəli, anası, inşallah gələcək, gəlməyəcək, gələcəyik. Hamımız bir yerdə gələcəyik. Hə, amin. O gözəl ləhcə, elin obasının o ləhcəsinə diqqət edir ya. O yada salır. İnsan biraz Mandurul, duyurlanır. Biraz... Anan yaşayır. Hə, əlbəttə. Biz buradan sən anayı salamlayırıq. Öpürük, bağrımıza basırıq və... Biraz istəyirəm söhbətimizi qısaldaq. Nəsibə xanımın ifasında bir şeir və sonluğu babanın ifasında gözəl bir mahnı ilə tamaşaçılarımıza da sağ ol deyək. Buyurun. Hamı-hamını salamlayır. Nəsibə xanım, sən o balaca bir tanəm var, bir oğlum. O da baxır, elə istədim onu deyəm. Ona da salamlayın. Sağ olun, sağ olun, sağ olun. Buyurun. Allah hamın balasını saxlasın. Buyur. Bulaq susuz. Dağlar qarsız olmasın.
nə bir reyhan, nə bir yarpı solmasın. Çəmən gülsüz, bağça barsız olmasın. Allahım, hər kəsə övlad payı ver. Analar həsrətdən saçın yolmasın. Amandır, gözləri yaşla dolmasın. Heç bir kimsə qoy balasız qalmasın. Allahım, hər kəsə övlad payı ver. Övlad ömrümüzdə arzu muraddır. Bala baldan şirin olan bir daddır. Uşaqsız ər-arvad ögeydi, yaddı. Allahım, hər kəsə övlad payı ver. Dərdini gizlədib yardan, yoldaşdan, gah qonum qonşudan, gah da sirdaşdan, qoy seçkin olmasın qardaş qardaşdan. Allahım, hər kəsə övlad payı ver. Kimisi cəlladdır, qırıb dağıdır, kiminin ürəyi cənnət bağıdır. Fərqi yox, bu dostdur, bu da yağıdır. Allahım, hər kəsə övlad payı ver. Vağzalının təranəsi övladdır. Övladın da gül nəfəsi min daddır. Yaxşıdır, yamandır, ay Dirşad xanım, axır ki addır. Allahım, Allahım, hər kəsə övlad payı ver. Allah bütün balaları saxlasın. Allah bütün balaları xoşbəxt böyüsün. Əsas odur ki, sağlam canları olsun. Balaları Allah qorusun. Bütün balaları. Allah heç bir ata-ananı evladla sınağa çəkməsin. Nə də o ata-ananı canını xəstələndirməsin ki, onlar da məyus olmasınlar. Və mən deyirəm, doğrudan da evlad bambaşqa bir şirinliyi var. Bax, indi balaca Zeynəbə baxıram, ay Allah, bunun baxışlarına qurban olaram. Məsum baxış, uşaq nədir? Versən yiyər, atsan küçədə qalar, sahib çıxmasan, Allah göstərməsin, sahibsiz, yəni həyatları puç olar. Allah heç bir evladın sahibsiz qoymasın. Allah heç bir evladı gözü nəmli qoymasın. Allah heç bir evladı o kədərli baxış onların üzərində olmasın, nəsib eləməsin Allah onlara. Həmişə onlara gülüş, təbəssüm, xoş dəqiqələr onlara yaraşır. Onlar, bəli, ona bunlara nə yaraşır? Yalnız xoşbəxt həyat. Gülüş, sevinç. Gülün, sevinç. Allah bütün balaları qorusun, içində də bütün təkləri də qorusun. Amma biz üç xanım, üçümüzün də evladımız təkdir. Allah sizin bütün, fərqi yoxdur, tək, cüt, evlad, evladdır. Allah bütün balaları qorusun. Amin inşallah. Və Palina doğrudan da hər gün bir qızı var, götürür, aparır. Həmi onun öz məktəbi var. Xəzərdir də, səhv eləmirəmsə. Orada həmi baxça uşaqlardır, yoxsa Palina? Fərqli xidmətlərimiz var. Erkən inkişafdan tutmuş, abituriyentə qədər. Hər yaş kateqoriyası üçün. Və doğrudan da elə ki, hamısı da balaca uşaqlardır, onların təhsil ocaqlarında da. Və elə ki, uşaqlardan söz düşdü, amma mən bir böyüyü təbrik edəcəm. Ad günüdür, təmiz unutmuşdum, nə yaxşı ki, yadıma saldılar. İlqarın 25 yaşı tamam olur, atası Nazim, anası Nuri, həyat yoldaşı Gülşah, bacıları da təbrik edir. Biz də bu təbrikə qoşuluruq. Xoşbəxt böyüsün, gün o gün olsun, belə 100 yaşını qeyd etsinlər. Dirşad xanım, mən çox üzr istəyirəm. Bizim Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin musiqi fakültəsinin dekanı Nərmin xanım Qaralovanın da bugün ad günüdür. Mən buradan Nərmin xanımı təbrik edirəm, uzun ömür, can sağlığı arzulayıram.
və bütün ad günü olanların hər bir kəsi təbrik edirəm və vaxt gəldi, tamam oldu. Mən sağollaşım və baba Dərələyəzin ifasında gözəl bir ifa ilə əlbəttə hər birinizə xoş günlər, xoş dəqiqələr arzu edirik. Dəyərli tamaşaçılar, sağ olun, Allah amanında qalın. Könlünüz həmişə üzünüz gülsün, könlünüz sevinsin. Həmişə üzünüzdə, cöhrənizdə gülüş, sevinç, əskik olmasın. Sağ olun, Allah amanında qalın. Sabah yenidən görüşmək ümidi ilə. Buyurun. Nisət hanım, çox üzr istəyirəm. Mən buradan Nizami müəllimi, bir də Zümrüt xanımı, 187 nömrəli məktəbin o gözəl müəllimini, müəlliməsini salamlayıram. Və mahnım, oxuyacağım mahnı da Uman yerdən incəyələr. Ruslan müəllim, mənə baxırsan, məktubu bugün oxumadım, amma növbəti verişdə oxuyacaq. İnşallah. Uman yerdən incəyələr. İnşallah. Bəlkə sevdim keçərəm alışmışam mən oduna istinə səndən ötüm mən ömrümdən kəsərəm ömür qoyaram ömrünün üstünə səndən ötünə yetmərəm görəsən bu dünyanın hər odunda qaynaram əcəl gəlib qapımı döysə biləsən Əzrail'a çilingə ağac oynaram Bəlkə səni sevmək qəbahətdir Bilirəm axı sən də məni sevirsən Səndən umduğum tək məhəbbətdir Uman yerdən inciyənlər bilirsən Bəlkə səni sevmək qəbahətdir Bilirəm axı sən də məni sevirsən Səndən unduğum tək məhəbbətdir Oman yerdən inciyənlər bilirsən Səndən ötü çıxaram göydə aya Kəsin təmizlərəm Səndən ötü bağlanaram səmaya Oradan sənin hər adımını izlərəm Səndən ötü nə yetmərəm görəsən Bu dünyanın hər odunda qaynaram Əcəl gəl qapımı döysə biləsən Əzrailla çilin yağac oynaram Səni sevmək qəbahətdir Bilirəm axı sən də məni sevirsən Səndən unduğum tək məhəbbətdir Uman yerdən inciyənlər bilirsən Bəlkə səni sevmək qəbahətdir Bilirəm axı sən də məni sevirsən Səndən unduğum tək məhəbbətdir